Özündə inamı, idarəçiliyi, komanda ruhunu, müşahidə etmək bacarığını birləşdirən idman növündən danışacaq. Elə söhbətimiz idmanına düşmüşkən, söhbət təbii ki, yelkənli qayıq sürmə idman növündən gedir. Bu idman növünün hazırki iştirakçıları isə balacalardır. Azərbaycan Yelkənli İdman Federasiyasının təşkil etdiyi yay məktəbinin növbəti mərhələsinə start verilib. Mübarizəsi külək, dalğa və dənizlədir. Elə bu səbəbdən də hədəflərinə çatmaq üçün ciddi hazırlaşırlar. Onlar ağ yelkənləri daima dənizə açmaq üçün çeviklik və anında qərar verə bilmək bacarığına malikdirlər. Söhbət yelkənli qayıq sürmə idman növündən gedir. Qayığın yelkənlərini dənizə açan isə 7-11 yaş arasında olan uşaqlardır. Yelkənli qayıq idman növünə qoşulmaq üçün bu idman növünə erkən yaşlardan başlamaq lazımdır. Bunun üçün ən yaxşı yaş isə 7 yaşdır. Balaca olmasına baxmayaraq onların hər biri yığdıqları təcrübədən faydalanaraq mavi sulara təslim olmamağa çalışır. Küləyin gücü ilə daha irəli getməyə canıtırlar. Onları bir araya gətirən isə Azərbaycan Yelkənli İdman Federasiyasının təşkil etdiyi yay məktəbidir. Bu məktəbdə təcrübəli məşqçilərin iştirakı ilə təlimlər aparılır. Yelkənli qayıqlardan istifadə etmək üçün 2 həftəlik təlim kifayətdir. Mütəxəssislər bildirir ki, burada ən önəmli məsələ küləyin istiqamətini düzgün müəyyən etməkdir. Yelkənli qayıq sürmə idman növünə qoşulan bu balacalara dənizdə tək qayıq idarə etmə icazəsi verilsə də, yaxın məsafədən onlara nəzarət olunur. Biz öncə uşaqlara yelkən və qayığın bölümlərini, küləyin, qayığın küləklə necə işləməsini nəzərə olaraq başa salırıq. Daha sonra qayığın tək idarə edilməsi, küləyin istiqamətinə görə yelkənin açılması və bəsit manevrləri öyrədirik. Sonrakı mərhələdə isə əvvəlki illərdə bu təlimdə iştirak edən uşaqlarla yeni uşaqları bir qayığın içində dənizə çıxardırıq. Yelkənli qayıq idman növündə qayığı yalnız bir nəfər idarə edir. Elə bu səbəbdən də həmin şəxsin sağlam olması və üzməyi bacarması vacibdir. Saatlarla dənizdə yelkənli qayıq sürən iştirakçılar dənizdə qarşılaşdıqları çətinliklərdən çəkinmirlər. Qayıqla gəzinti necə keçdi? Yaxşı oldu, maraqlı oldu. Bir sözlə mübarizəli. Külək elə vaxt oldu, çoxaldı, elə vaxt oldu, azaldı. Yarım saat dənizdə olduq. Çətinlik ola bilsin küləyin çoxalması idi. Çünki külək çoxalanda qayıq daha sürətli gedir və onda qayığı döndürmək daha çətin olur. Mən qayıq sürə bilmirəm, çünki 4-cü günümdür. Məni bota bağlayıb gəzdirirlər, yelkənsiz teknə sürürəm, bir dənə dümanı kontrol edirəm. Hatırladaq ki, yelkənli gəmi ilk dəfə eradan əvvəl 2400-cü ildə Misirlilər tərəfindən icad edilib. İlk yelkənin xam maddəsi papirus bitkisi olub. Yelkənli gəmilər daha sonra Romalılar, Yunanlar, Çinlilər, İspanlar, Portuqallar, Fransızlar və İngilislər tərəfindən istifadə edilib. 20-ci əsrdə isə Avropalı bəzi məşhur tədqiqatçılar və səyyahlar yelkən idmanının məşhurluğunu artırdılar. Bugün yelkən həm hobbi, həm də idman olaraq bir çoxları tərəfindən sevilir. Zümrüd İbrahimova, Beyrək Babayev, ATV Səhər.